Azərbaycan tərcüməsi hörmətli izləyicilər. Bu gün biz Cixırdalan şəhəri, Cixırdalan dairəsinə yaxın 20 Yanvar metrosuna yaxın bir məsafədə Qazlıq bucağılı 14 mərtəbəli binanın 7-ci mərtəbəsində qanuni 3 otaqlı şəxsi istifadə üçün təmir edilmiş mənzil təqdim edirəm. Gördüyünüz hissə mənzilimizin giriş qapısıdır. Girişdə belə bir mebel yığılıb. Burada belə bir artıq əşyaların yığılması üçün yerdir qladov otağı. Satar qofağımızı aksessuarlar hər biri quraşdırılıb hazırdır. Bina tam işə açdı binadır. Qazı, su, işığı fəaliyyətizdir. 24 saat mühafizə ikilikdir var. Gəlin də mənzilimizin koridoruna baxaq. Mənzilimizdə içə limay var ki, yoxdur. Burada yerləşir belə bir gözəl geniş mənzilimizin yataq otağı. İstəyəndə siz bu otağı qonaq otağı kimi də istifadə edə bilərsiniz. Yəni Genişdir, təxminən 28-30 kvadrat olar. Burda yerləşir digər. Ayaq yolusu mənzilimizin sanda qoşaqlar ayırıltdadır. Bu deyələşir mənzilimizin mətbəxi, mətbəx mebeli kombi quraşdırılıb, mətbəxdən isə mənzilimizin balkona çıxışıdır. Mənzilimizin iki balkonu var. Burada belə bir balkondur, kombidir. Kombi partikulaşdırılıb, şkaf yığılıb. Mətbəxim də üstə çox genişdir. Real bazar qiymət təyinidir, daha doğrusu, belə desək, bazar qiymətindən ucuz bir qiymətə satışa çıxıb bu mənzil. Yəni bu günləri Xırdalan şəhərində 135 kvadrat mənzil yoxdur 145.000 manata. Mənzilimizin qiyməti 145.000 manatdır. Sənət kubcadır, zərif bir binadır. Bura yataq otağımızdır. Bu isə mənzilimizin qonaq otağı yerləşir. Bu otağından da mənzilimizin balkona çıxışıdır. Belə bir gözəl geniş qonaq otağının iki pəncərəsi var. Qiyməti 145.000 manatdır, sənəd kupçudur. Ətraflı məlumat üçün kanalımıza abunə ola bilərsiniz. Bu günə bu qədər, sağ olun.